Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının baş naziri Rishi Sunak prezidentiəm Əliyev 11-ci qlobal Bakı forumu münasibəti ilə təbrik edib. Bildirilib ki, Bakı noyabrda COP28-ə ev sahibliyi edəcək və dünyanın diqqəti Azərbaycana yönələcək. Rejisi Sunak həmçinin əlavə edib ki, neft və qaz hasilatçısı olan Böyük Britaniya qlobal isləşmənin 1.5 dərəcəyə qədər məhdudlaşdırılmasına dair Paris öhdəliyinə əməl edərək planetimizin gələcəyini təmin edəcəy ədalətli enerji keçidi kursunun təyin olunmasının zəruriliyini başa düşür.